ölmədən əvvəl ata oğluna bir saat göstərib belə deyir. Oğlum, bu saat mənə babandan yadigardır. 200 ildən artıq yaşı var bu saatin. Bu saati sənə vermədən əvvəl bir-iki iş görməyini istəyirəm. Əvvəlcə, zəhmət olmasa bu saati götür və küçəmizin başındakı saatsazın yanına gedib ondan bu saatin qiymətini soruş. Oğul atasının dediyi saatsazın yanına gedir və geri qayıdır. Atasına saatsazın bu saata köhnə olduğuna görə sadəcə 5-10 manat verə biləcəyini deyir. Atası bu dəfə oğlunu küçələrindəki çayxananın sahibinin yanına getməyini, bir də ondan qiymət soruşmağını istəyir. Oğlu bu dəfə də çayxana sahibinin yanına gedib geri qayıdır. Onun da sadəcə bu saata 5 manat verə biləcəyini deyir. Atası sonuncu dəfə muzeyə gedib oradan da qiymət almasını istəyir oğlundan. Oğlu muzeyə üz tutur. Məsul şəxslərə saatı göstərdiyi zaman onlar bu saata ən azı 100 min manat verə biləcəklərini deyir. Bu cavabdan sonra oğul atasının yanına gəlib ondan bu məsələnin hikmətini öyrənmək istəyir. Bundan sonra ata oğluna bu tövsiyələri verir. Oğlum, sənin dəyərini sadəcə olduğun doğru yerdə verə bilərlər. Doğru olmayan bir yerdəsənsə və sənə dəyər vermirlərsə, sən buna üzülmə. Sənin dəyərini kim bilir və səni təqdir edirsə, ora sənin üçün ən doğru yerdir. Sənin üçün doğru olmayan yerdə qalma. Hər zaman dəyərini bilənlərin yanında ol. Şairin də dediyi kimi, sev səni sevəni, yerlə yeksan olsa da, sevməsəni sevməyəni, Misirə sultan olsa da.